Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'de zelzelede helaç olan talebelerden biri pediatr Remziye İsmailova'nın övladıdır. Medisina haber verir ki, Humam İsmailli Sumqayıt Ali Sağlamlıq Mərkəzinin ailə həkimi pediatr Remziye İsmailova'nın övladıdır. Humam İsmailli Malatya'da fəaliyyət göstərən İnönü Universitetinin tələbəsi idi. Sumqayıt Tibb Mərkəzi həkimə dərin hüzünlə başsağlığı verib. Allah rəhmət eləsin.